institutdan hamı sosial bu cinslərlə başlıqdan da anladığımız kimi, yəni sədrəyə gəlmişik. Burdan yəni zırpaket və yaxud da ki, başqa şeylər, yəni partlayıcılar da, yəni yeni ilə partlayıcılar olacaq hər şeydə, yəni ki. Yəni gəlin qədə, yəni hamısını seçib qiymətlərində deyəcəm. Və gəldi çatdıq ora, yəni içəri görə bilərəm. Bura baxın, burada nə qəşə yolka var. Bu heç də bura eləmədir yəni. Şaxta baba. Baxın, gəldi çıxdıq bura, yəni belə partlayıcılar. Sonra bax, burada qumbara zad var da burada. Zuklər zad da, hə, tək də satılır. Baxın, bu salütdür salüt. Yəni ki, belə fırlanır, salüt, yəni fişən kimi asılır, yəni burada. Bundan bir dənə alaq, alarıq yəni. Bilməyəm, bəlkə bunu aldıq. Bir dənə crazy robot götürdük, yəni qəşəy bir şeydir, yəni möhkəm partdir də bunlar da yəni. Bir dənə bu salütdən alalım, bu salüt çox qəşəy bir şeydir, yəni bundan bir dənə alaq. Bir dənə qoyaq. Hə, bilirəm. Bir dənə bu zengadan qoçuram. O videomuzda o ikinci ən güclü partlayan şeydə yəni. Bir dənə də verəm maksimumdur. Onsa evə gedəndə bunların hamısını göstərəcəm neçə qiymətini aldığımı. Bir dənə bundan qoçuram. Bu qəşəy bir şeydir deyirlər. Yəni görək də qəşəy bir şey olacaq yoxsa yox. Bir dənə də bundan qoçuruyor. Bu da ki, yəni 1 manatlıq bir şeydir. Götürək. Bu da ki, yəni qumbara qoçuruyor bir dənə. İnşallah görüm videoda, yəni video çəkə bilsəm çəkəcəm bunlarla da, yəni bunların hamısını. 8 11 14 16 18 19 20 20 22 zamana. Burada 2 dənə də fişəng aldıq belə, yəni ki yəni gedib evdə atacağam, almışını göstərəcəm sizə. 2 patka da yəni belə sırfaşı götürdü 1 manat 50 qəpikdən. Gəlin gedək yəni evə bunu açaq. Aldıq və gedirik evə. Bundan hamısına yəni 33 manat pul çıxdı. Hələ yol pulumuz da var. Demək olar ki 35 manat pul çıxdı. Yəni bu qədər belə zırt pırta da. Amma yəni məncə bunları almağa dəyər. Nəyə görə? Çünki ildə bir dəfə olan bir şeydir. Yəni Novruz bayramı kimi deyir ki, bu çərşənbədə məsələn eləmədim. Gələn çərşənbə deyirəm. Yəni məncə almağa dəyər. Soyuqda avtobus gözləyir də yəni. Dadam. Sponsorsan. Yaxşı. Yəni ki, bir dənə avtobus gəlsə minə qədər, üzdə 160-da elədir ki, tamamdan tamama işləyir. Yəni, deyəsən 30, hə 35 deyir, 30-da, yəni 0-0-da, yəni belə şeylər işləyir. Yəni, gən avtobusunuzu gözləyir. Yenə də düz yemədim. Dostlar, saat 7-də video var da bu günlərdə. Deməyə şey olmuşdur, indi böyük. Bildiniz kimə? Yox, bilmədim çox. Bir dənə fikrin. Dostlar, bu günləri saat 7-də bomba bir video gəlir. Nəysə. Zarafat edəm, ama burdan yəni xətmə dəyməsin. Həmin adam bilirsə, xətmə dəyməsin. Və indi isə evə gəldim. Yəni onları açıb sizə göstərəcəm. Yəni neçədir qiymətləri onu deyəcəm. Bizə ki, videomuza keçməmişdən qabaqdan mən istəyirəm ki, burada İbtonda bir dənə kanalı var. Bilinməyən görüntülər kanalıdır. Yəni Orkun Üstümakın da videosuna çıxıb da. Yəni bir dənə girin oradan ona, yəni abunə olun, dəstək olun. Yəni qorxulu videolar xoşdursa bir dənə girin orada. Yəni bir qorxulu və maraqlı məlumat verici videolar. Bir dənə girin oradan abunə ol. Yəqin ki, abunə olursan, gəlin onları sizə göstərim. Baxın, ilk olaraq burada belə bir yəni duamız var, üç bucaqda yəni. Yəni yaxşı partdir. Bunun bazarı biraz pis partdir, amma bunun özü yəni yaxşı partdir. Böyükdür, yəni qəşəng partdir də yəni ki. Bir dənə bundan almışam. Sonra bir dənə burada yəni yenə də olsun zeng almışam. Videomuzun 3-cü ən güclü partiyanı idi bu. Yəni bundandır. Bunun da qiyməti 1 manatdır da. Baxın, bunun qiymətini deyim, bunun qiyməti 50 qəpikdir. Hamısının qiyməti necə? 1 manat, bu da 50 qəpik. Bunu qoyaq bura. Sonra burada belə bir şey var. Bu da 1 manat olmalıdır. Baxın belə bir şeydir. Yəni filtrin yanıcı bənövşəyi bir şeylər zətlər. Yəni belədir. 1 manat olmalıdır bu indi qiyməti. Yəni ondan almışam. Ondan sonra baxın burada o dediyim salüt var da. Yəni baxın. Yəni bu filtrindən yandırırsınız. Partladırsınız. Belə bütün elə azdır. Bu da ki, bunun da qiyməti, mən nə qiymətlərini demirəm, bunun qiyməti 4 manat idi, yəni ki, 4 manatdır qiyməti. Sonra keçək, bugün biz 31-i partlatacaq da bura, qumbara ilə zaten. Bu yəni ki, biz ki, yəni partlatmaq üçün də. Bu, yəni buradan açırsınız, baxın, belə bir qara bir qumbaradır. Buradan baxın, bu filtr şeydir, burasını kəsirsiniz, buradan filtrin yan... Filtr nədir? Filtr suyu yox. Burada yandırırsınız, partladırsınız fitilindən. Bunu da qoyaq qırağa.
burada belə bir şey var. Deyirlər ki, bu uçur da. Yəni belə qoyursunuz, sabitləyirsiniz də. Belə yandırırsınız, baxın, görünüşü də yəni belədir. Yəni belə bir şeydir, yandırırsınız. Bütün uçur, yəni partlayır yəni orada. Yəni deyirlər qəşəng bir şeydir, amma heç vaxt yandırmamışam. Mən partlatmamışam. Bunun da qiyməti qiyməti vallı yadındadır. 2 manat olmalıdır, səhvləmirəmsə. 2 manata da yəni belə bir şey. Ondan sonra uyda, bu qəşəng bir şeydir ha. Crazy robotdur, Emil. Səni tıqlayıram burdan. Tağ edirəm sən. Crazy robotdur burdan. Bu da ki, bunun da qiyməti 2 manatdır. Yəni ki, baxın belə bir şeydir. Yəni möhkəm partdır da. Yəni ki, yəni elə deyirlər. Yəni mən də əvvəllə partlamışam. Möhkəm partdır həqiqətən. Sonra burada, yəni bundan içini almışıq da. Burada torpilimiz var. Torpil. Belə torpildim. Buna 50 qəpik almışam. Yəni bilməyənləriniz olmazsa torpil bilmirsiniz. Yəni bilərsiniz nədir. Burada yəni əvvəl dumbum almışdım. İndi max sem almışam. Yəni ki, yəni belə böyüklüyünə görə, zadına görə, yəni məncə yaxşı partdır zadına görə. Böyüklüyünə görə məncə yaxşı partdır. Yəni skeletlə zadla da belə. Gəlin növbəti, yəni partlayıcımızı keçək. Növbəti partlayıcımız növbəti partlayıcı qaldı ki. Burada zırpaçı da almışıq, 2 paçka. Fikrimdə qalan təkcə qadınsan. Neyse. Burada yəni təb gəldi, o oxumaq hissi gəldi. Yəni belə gəldi. Elə göstərirəm ki, belə elə bir şey idi. Adı nədir? 150 manatlıq şey almışam. 1 manat əli rəfi 150. Orada yəni 0 ixtisar islahat. Allah, bu zarifatları mən hardan öyrəndim. Amma baxın, bax balacadır. Yəni, normalda böyük olur bunlar. Yəni bilmirəm niyə belədir. Yəni bunda da 1 əli 1 əli 3 manatdır. 33 manat pulum çıxıb bunlara. Neyse. Burada belə bir fişəngimiz var. 10 manat idi. Sağ olsun kanalımı dedim 800 manata verdi. Yox, əslində olmadı. Məsələn, YouTuber-am deyə, yəni deyir ki, qoy sənin videolarına baxım, deyir, sənə 800 manata verirəm. Çox sağ olsun, 800 manata verir. YouTuberlıq şey yarayır. Zəhmətdir. Bu da 800 manatdır. Yəni dediyim kimi 33 manat pul çıxıb. Bir də ki, yəni İbtondan bir də o kanala abunə oldu yenə. Yəni belə oldu videomuz. Yəni mən sizə göstərdim. Yəni bunları, yəni videosunu çəkə bilsəm, videosunu çəkəcəm sizə qumbaranın zadın. Yəni çox istəyirəm də çəkim. Amma qaranlıq vaxtı çəkəcəyimə görə, yəni çəkə bilmərəm də mənə elə gəlir. Yəni, çalışacağım ki, sizləri çəkim bunu. Bu gün də videonun sonuna qədər. Kanala abunə olmayacaq, amma... Kanalıma abunə olmağı, şərh yazmağı və bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan, təkcə qadınsan. Ruhumdakı sən, ağlımdakı sən, sözlərini bilmirəm mən. Yə, görsünüz nə yaşıyorsun? Neyse.